Salam, xoş gördük dəyərli izləyicilərimiz. Mən sizə bugün ağrı müalicəsinin şah əsərlərindən biri olan kök hüceyrə haqqında danışmaq istəyirəm. Kök hüceyrə nədir? Kök hüceyrə hansı prosedurlarda işimizə yarayır? Və bugünkü tipdə nailiyyətləri nə qədər öndədir? Kök hüceyrəsi həqiqətən yeganə üsuldur ki, yeyilmiş, çürümüş oynaqları bərpa edir. Yəni bu ola bilər diz oynağı ola bilsin, ola bilsin butsana oynaqları, çiyin oynağı, əl bilək, ayaq bilək fərq etməz. Bütün dirsək oynaqlarda, bu oynaqların hər birində yeyilmə, qırdalada pozulma, avaskülər nekrozlar varsa, kök hüceyrəsi yeganə üsuldur ki, bunu bərpa edir, yəni regenerasiya edir və faydası uzun illər. Bəzən ömürlük desə buna heç yanılmırıq. Və bugünkü xəstəmiz də məhz bizə müraciət edib hər iki diz oyna ağrıları ilə tam zamanında müraciət edib. Əslində bu mənim üçün biraz sevindiricidir, çünki çox xəstələrimiz var ki, bizə müraciət edən tamamilə bir gecikmiş mərhələdə, yəni artıq 4-cü dərəcəli kobud deformasiyalı və ya da degenerasiya uğramış, osteoporoza uğramış oynaqlarla bizə gəlirlər ki, doktor, mənə kök hüceyrənin faydası ola olmaz. Doğrudur, bu xəstələrdə də fayda görmə ehtimalımız var. Amma 2-ci, 3-cü dərəcəli artrozlar bizim üçün daha önəmlidir. Çünki bu mərhələdə aldığımız nəticələr daha üzgüldürücü, daha sevindiricidir. Məhz bu xəstəmiz də hər iki diz oynağının 2-ci, 3-cü dərəcəli artrozu ilə, qonartrozu ilə, yəni diz oynaqlarında olan artroz, qonartroz adı ilə bəlli deyilmə, müraciət edib. Şikayətlər standart olaraq yer yəndə, oturub qalxanda, pələkənlə çıxıb düşən zaman və yaxud da gecələr olan sızıltı göynəmə ağrıları xəstəni gündəli həyatını pozur. Bu mərhələdə kök hüceyrəsi ən ideal bir müalicədir seçim olaraq ki, qarşıda növbəti illərdə gətirib çıxara biləcək endoprotez, yəni 4-cü dərəcəli artrozdan qoruruq, xəstəni əməliyyatdan, süni oynaq əməliyyatından qorumuş olacaq və faydası uzun illər gedəcək. Və gördüyünüz kimi çox sadə bir icrası var prosedur, yəni narkoz yox, kəsik yox, tikiş yox, xəstə xəstəxanada qalmır. Yerli keytmə ilə göbək ətrafında pi aldıq, aldığımız pi toxumalarını xüsusi filtrlərdən, xüsusi cihazdan keçirərək tam saflaşdırılmış, çox sayda və canlı kök hüceyrəli əməliyyatxanadan kənara çıxmamaq şərti ilə buradaca hazırlayıb və buradaca xəstənin oynağına icra edirik. Düşünürəm, inşallah xəstəmizə bundan çox fayda görəcək və uzun illər ağrısız, sağlam həyatına dönəcək. Təşəkkür edirəm diqqətinizə görə.